Random xəbər şöşəsindən hamınız xoş gəlmisiniz. İlk öncə bugünkü xəbərin anonsuna baxaq. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump dünən hovuza kəllə vurub. Sözün əsl mənasında hovuza kəllə vurub. Donald Trump bunu özünə qarşı terror aktı kimi qiymətləndirir. Keçək detallara. Bəli, düz eşitdiniz. Donald Trump hovuza kəllə vurub və başı yarılıb. Hovuzun suyunu kimsə boşaldıb və Donald Trump özünə qarşı terror əməli kimi bunu sayır və Donald Trump xəstəxanaya qaldırıblar. Onun başı yarılıb. Suyu boşaldanın kim olduğu hələ də axtarılır. Bunlar şübhələr artıq İranı göstərir. Amma İrandan da açıqlama var. İran bildirib ki, bununla bizim heç bir əlaqəmiz yoxdur və bu söhbəti qınayıb. Hələ də araşdırmalar davam edir. İndi isə suallar yığanır. Atəşkəs pozulacaqmı? Yenidən bir döyüş başlayacaq. Hələ də suallar var. Siz kanala abunə olun və video like atın. Sualların cavabını isə növbəti bölümdəyim.